İnfo Xəbər kanalımıza xoş gəlmisiniz. Kanalımıza abunə olmağı və müzakirələr bölməsində Xankəndi Azərbaycandır yazmağı xahiş edirik. Öncədən hər kəsə təşəkkür edirik. Azərbaycan Prezidenti İlham Əliyev babası Əziz Əliyevin Hacı Zeynalabdin Tağıyevli olan əlaqələrindən danışıb. Bu barədə paytaxtda Zeynalabdin Tağıyevin xatirəsinə ucadılan abidənin açılışında çıxışı zamanı deyib. Prezident Tağıyevin yüzlərlə tələbəni Rusiyaya və Avropaya göndərmək onların təhsil xərcini öz üzərinə götürməsindən bəhs edib, bu gələcəyə yönəlmiş bir addım idi, gələcəyi düşünürdü. Mən artıq bunu bir dəfə demişəm, bir daha demək istəyirəm ki, o tələbələrin arasında mənim babam Əziz Əliyev də olmuşdu. Əziz Əliyev qədim Azərbaycan torpağı olan İrəvan xanlığı ərazisində doğulmuşdu. O da Tağıyev kimi kasıb ailədən ili oxumaq istəyirdi. Tağıyevə məktub yazmışdı, xahiş etmişdi ki, ona maddi kömək göstərilsin. Tağıyev də onu təbii ki tanımırdı, sadəcə olaraq bir gəncin təhsili olan belə marağını nəzərə alaraq ona pul göndərmişdir və Əziz Əliyev. Bu pul hesabına o vaxt Sankt-Peterburq Hərbi Tibb Akademiyasında oxumuşdu. Hesab edirəm ki, bu hadisə onun gələcək taleyində həlledici rol oynamışdır. Çünki o həm gözəl həkim, eyni zamanda böyük dövlət xadimi olmuşdu. İkinci Dünya müharibəsində onu Bakıdan Dağıstana ezam etmişlər. Bir neçə il Dağıstanın rəhbəri vəzifəsində işləmişdir və Dağıstanlıları sürgündən xilas etmişdir. Çünki o vaxt başqa Qafqaz xalqları ilə bərabər Dağıstanlıları da Qazaxıstana sürgün etmək istəyirdilər. Sovet hökumətinin belə planları var idi. Məhz Əziz Əliyevin qətiyyətli mövqeyinə görə bu baş vermədi. Dağıstanlılar bunu yaxşı bilirlər, yaxşı xatırlayırlar və təsadüfi deyil ki, Mahaçqalada Dağıstanlıların təşəbbüsü ilə Əziz Əliyevin abidəsi ucaldılmışdır.